بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين، أما بعد. Əgər istəsən ki, daima rahat olasan, yəni qəlbin rahatlıq içində olsun və heç vaxt qəm, qüssə, kədər və hüzün çəkməyəsən, yəni qəlbin rahatlıqla yaşasın, o zaman Allah Subhanahu və Taalənin sənin üzərinə verdiyi ruzi ilə razı qal. Yəni Allah Təbarəkə və Taalənin öz təqsimi var. Yəni Allah Taala hər insanlara bir cür ruzi verir. Və səni Allahın sənə verdiyi, yəni sənə ayırdığı təqsimat, yəni sənə yazdığı ruzi ilə razı qalsan, o zaman sənin qəlbin rahat olacaq. Deməli, əgər qəlbinin rahatlıq içərisində yaşamasını istəyirsənsə, vallahi Allahın sənin üzərinə yazdığı ruzi ilə razı qalsan və heç kəsə paxıllıq etməsən, heç kəsə həsəd göstərməsən, yəni niyə Allah ona çox verib, niyə Allah Taala buna artıq verib? Yəni yəni Allahın sənə ayırdığı ruzi ilə razılaşıb və başqasına nəyə görə verilir? Başqasına nəyə görə çox verib Allah və buna həsəd aparmasan, vallahi sənin daima qəlbin rahatlığı içərisində olacaq. Və bil ki, ənnə-rızq biyədillah. Bil ki, ruzi Allah Subhanahu və Taalənin əlindədir. Yəni o istədiyinə az verir, istədiyinə çox verir, istədiyindən alır, istədiyinə verir, istədiyindən qaldırır. Yəni Allah Subhanahu və Taala bölür ruzini və Allah bütün hamıya bölüb. Heç vaxtı həsəd aparma. Bir qardaşında nəyinsə olduğunu görsən, Allah sən ona həsəd aparma, paxıllıq aparma. Yəni istəmə ki, Allah ondan alsın. Vallahi Allah Taalanın bölgüsüdür bu. Sənin həsəd aparmağın, sənin paxıllıq etməyin Allahın bölgüsü ilə razılaşmamağındır. Subhanallah, görün həsədin aqibəti. Yəni Allah hamıya ruzini bölüb, təqsimat edib, eyni ilə sənə də. Heç vaxtı, heç bir qardaşıva həsəd aparma. Bu Allahın bölgüsüdür. Allah ona artıq verib, ona çox verib, sənə az verib. Ola bilsin sənə elə şeylər verib, o birisinə verməyib. Ona elə şeylər verib, sənə verməyib. Bu Allahın təqsimatıdır. Bu Allah Təbarəkə və Taalənin bölgüsüdür. Heç vaxtı həsəd aparma. Əgər xülasə rahat olmaq istəyirsənsə, özünün özvə olan bölgü ki var, Allah sənə o bölgünü bölüb, sənə verib o ruzini, onunla razı qal və heç bir qardaşıva həsəd aparma. Allahın ona verdiklərinə görə həsəd aparma. Və bil ki, ruzi Allah təbarəkə və təalənin əlindədir. Və sallallahu və səlləmə və barək alə abdihi və rəsulihi Muhammed. İxlasla.com saytı tərəfindən təqdim olundu.